Omeloterapiya adını ağ omelo bitkisindən götürüb. Çünki müalicə birmənalı olaraq bu bitkinin dəmlənməsinə və ya ekstraktına əsaslanır. Ağ öksə otu da adlanan bu bitki insan orqanizmi üçün olduqca faydalıdır. Hələ bizim eradan əvvəl insanlar bu bitkidən xalq təbabətində geniş istifadə edirdilər. Ağ omelanın xərçəng xəstəliyinin müalicə prosedurlarına daxil edilməsi haqda yayğın fikir isə ötən əsrin 90-cı illərində meydana çıxdı. Omelo bitkisi parazit bir bitkidir. Bu ağaclarda böyüyür, parazit həyat tərzi keçirir. Klinik araşdırmalar isə omelanın xərçəngin müalicəsi zamanı meydana çıxan əks təsirləri önəmli dərəcədə azaltdığını aşkar eləyiblər. Xərçəng xəstələrinin həyat keyfiyyətinin yaxşılaşmasında da bu bitkinin xüsusi yeri var. Onkologiyada tətbiqi onun Alman həkim alimi Steiner tərəfindən irəli sürülüb. Steiner belə düşünür ki, omela parazit həyat tərzi keçirir və xərçəng xəstəliyi də bir parazit hüceyrələrdir. Sanki orqanizmdə inkişaf edir, orqanizmin hesabına böyüyür və onu məhv edir. Və bu baxımdan o düşünür ki, ideya verir ki, yəqin ki, bu dərman, omela bitkisindən alınan dərman xərçəng xəstəliyinin müalicəsində istifadə oluna bilər və onun bu sözündən digər bir Alman həkim əczaçı ilə birləşir, Ita Wegman. Onlar omela bitkisini inyeksiya formasında alırlar və xərçəng xəstəliyinin müalicəsində istifadə edirlər və bu üsul getdikcə təkmilləşib artıq omela preparatı, omeladan alınan preparatlar Avropada Alman dilli ölkələr arasında çox istifadə olunur xərçəng xəstəliyinin müalicəsində və hətta Alman dilli bəzi ölkələrdə sığorta tərəfindən xərçəng xəstəliyi müalicəsi üçün ödənilir. Artıq bir neçə ildir ki, omela preparatı, omeladan alınan preparat, Helixor adlanır bu preparat. Bu, Azərbaycanda qeydiyyatdan keçmişdir və onkoloji xəstəliklərin müalicəsində istifadə olunur. Və bu preparatların istifadəsi sırf Almaniyanın praktikasına əsaslanır. Çünki bu, Almaniyada daha çox istifadə olunur. Tərkibindəki glikoproteinlər, polipeptidlər, peptidlər, oligo və polisaxaridlər, flavonoidlər, tritipenlər olan preparatın ən önəmli özəlliyi immunitetə göstərdiyi təsirlərdir. Belə ki, Helixor preparatı leykosit sayının artmasına səbəb olur. Dərinin dendrit hüceyrələrinin əmələ gəlməsini və aktivləşməsini stimullaşdırır. Killer hüceyrələrin aktivliyini artırır, makrofaqları birləşdirir və aktivləşdirir. Bu xüsusiyyətlər sayəsində Helixor aşağıdakı xəstəliklərin müalicəsində istifadə olunur. Xroniki oynaq xəstəlikləri, xroniki hepatit B və C, papiloma və herpes virusları, avtoimmun xəstəlikləri, dəri və ya daxili allergiyalar, psixoneuroloji pozğunluqlar, xərçəng ilkin mərhələdə, xərçəng xəstələrinin immunoreabilitasiyası. Dərman ümumiyyətlə nə vaxt istifadə edə bilərik? Xərçəng xəstəliklərinin müalicəsində onun həm kimyoterapiya, cərrahə əməliyyat, şua müalicəsinə yardımcı müalicə kimi istifadə edə bilərik. Həmçinin müalicəsi müəyyən səbəblərdən dayanmış, müalicədən imtina etmiş xəstəliklərin müalicəsində axır mərhələdə olan xəstələrin belə deyim, yardımcı müalicə kimi, palliativ müalicənin əsası kimi istifadə olunur. Preparatın bu istifadəsinin səbəbi onun həm kimyoterapiya, şua müalicəsinin yan təsirlərini azaltmasıdır. Eyni zamanda istifadə etdikdə biz bunu görürük. Eyni zamanda onların əsas təsirini gücləndirməsini görürük. Həmçinin preparatın təsiri nəticəsində həm xərçənglə bağlı olan simptomların azaldığını görürük. Ümumi zəiflik, halsızlıq, yorğunluq, yuxusuzluq, ağrıların olması, iştahsızlıq kimi halların azaldığını görürük. Eyni zamanda xəstənin ümumi vəziyyətinin yaxşılaşmasını, həyat keyfiyyətinin qalxmasını görürük. Bu, bizə imkan verir ki, müalicəni daha yaxşı davam edək. Azərbaycanda omela preparatları Helixor M və A qeydiyyatdan keçmişdir. Apteklərdən əldə etmək mümkündür. Sadəcə preparatın qəbulu mütləq həkim
tərəfindən təyin olunmalıdır və həkim nəzarəti altında aparılmalıdır. Çünki bir qədər bu birdən-birə böyük dozada başlanılan bir preparat deyil, allergik reaksiya verə bilir. Onun xüsusi tətbiq qaydaları var. Aşağı dozadan başlamaq, xəstəni öyrəşdirmək və hansı A forma, M forma, bu hansı xəstəlikdə, hansı xəstədə tətbiq olunur və buna görə bu preparatları bilən, xüsusi kurs keçən həkimlərin burada mütləq təyinatı vacibdir və bu preparatların tətbiqi Almaniyada istifadə olunan, orada keçirilmiş tədqiqatlardan əldə edilən nəticələrdən istifadə olunaraq tətbiq olunur. Belə xəstələrimiz var, onu həm kimyoterapiya şüa müalicəsi ilə yanaşı olaraq istifadə edirik. Bəzi pasientlərdə isə tam olaraq tək omila preparatları istifadə olunur. Müəyyən bu hansı xəstələrdir? Müalicəsi dayandırılmış, axırıncı mərhələ həkim xəstələr, hər hansı bir yanaşı olaraq xəstəlikləri var. Onlara mümkün deyil onkoloji müalicələr aparmaq və yaxud müalicədən imtina etmiş və yaxud da müalicəsi artıq bitmiş, mümkün olmayan pasientlər. Belə pasientlərə bu müalicələri apardıqda preparatın doğrudan da şiş hüceyrələrini öldürücü təsir etdiyi, şişin inkişafını ləngitdiyini görürük. Həmçinin şişə bağlı olan ağrıların azalmağını, xəstələrdə iştahanın yaxşı olması, depressiyanın azalmağı, həyəcan qorxu hissinin keçdiyini, yuxusunun yaxşı olduğunu və ağrıların daha az olmağını və yaxud heç olmadığını şahidi oluruq. Belə pasientlərimiz var və müəyyən qədər şiş inkişafının ləngidiyini hiss edirik, amma bu müəyyən bir böyük dozada istifadə etdikdə əldə etmək mümkündür. Belə bir pasientimiz var, özü də həkimdir. O, kimyoterapiyadan imtina etdi müəyyən səbəblərə görə və hazırda onun müalicəsi əməliyyatdan sonra yalnız omela bitkisi vasitəsilədir və müayinələri hələ ki qənaət bəxşdir, heç bir təkrarlanma. Biz metastaz müşahidə etmirik. Onkoloji xəstəliklərin müalicəsində istifadə etmə səbəbləri omela terapiyanın çoxdur. Bəzən belə fikirlər olur ki, omela terapiya alternativ bir vasitədir onkoloji xəstələrin müalicəsində. Lakin bu belə deyil. Omela terapiya artıq onun tətbiqi 150-dən çox elmi tədqiqatla sübut olunub. 3000-ə yaxın məqalələr var omela terapiyanın tətbiqi barədə, onkoloji xəstəliklər üzərində istər müalicə kimyoterapiya ilə yanaşı, şüa müalicəsi ilə yanaşı aparılan, istər də yeni tipdə olan yeni monoklonal antitellər, ağıllı dərmanlar dediyimiz dərmanlarla yanaşı aparılan çoxlu tədqiqatlar var ki, bunların nəticəsində omela terapiyanın effektli bir preparat olduğunu görürük və bu artıq Avropa proqramında tamamlayıcı tibbə aid olan bir dərman preparatıdır. Eyni zamanda Amerika Birləşmiş Ştatlarında da omela terapiyanı süd vəzi xərçəngi xəstələrinə yanaşı olaraq palliativ məqsədlə istifadəsinə icazə verilmişdir. Yeni videolarımızı izləmək istəyirsinizsə, kanalımıza abunə olub bildiriş bölməsini aktivləşdirin.